Я хочу добиться всего в жизни, видеть почаще своих родителей и хочу интересную жизненную историю. Барабан, установка, машина, пусть будут деньги. İstəyirəm ki, ad günümdə heç bir qruplar açılıb bağlanmasın. Etə bu bir. İkincisi, istəyirəm ki, heç kim anasından, atasından ayrı olmasın. Hanım, bir olsun. Üçüncüsü isə, istəmirəm ki, qızıl balığı ehtiyacımız olsun. Özümüz özümüzün qızıl balığıyıq. Qızıl. I want to have a good career and I want to see my parents really often. And yes, I want to have a really interesting life story. Gələcəkdə məşhur rəssam olmaq istəyirəm, özəl maşınım olsun istəyirəm, şəxsi biznesim olsun istəyirəm. Первое, чтобы у меня была счастливая семья. Второе, чтобы все мои родные были живы-здоровы. И третье, наверное, мир на земле. Желаю хорошего мужа, хорошую квартиру на самом высоком этаже с панорамой на город и удачу в карьере. Ağ böyük malikanəm olsun istəyirəm və malikanəm də pandam olsun. İstəyirəm dahi rəssam olum və həmişə sevdiklərim yanımda olsun. Aha. Magistrə qəbul olmaq istəyirəm. İstəyirəm qırmızı maşınım olsun. Sonra dahi rəssam olmaq istəyirəm. Mən işləmək istəmirəm, amma çoxlu pulum olsun istəyirəm. Bir də anam, bacım yanımda olsun. Birincisi, Romada rəssamlıq təhsili oxumaq istəyirəm. Təbii ki, magistr. İkincisi, maşınım olsa pis olmaz. Üçüncüsü də həmişə gözəl qalın. Xoşbəxt olmaq istəyirəm. Alaskada evim olsun. Bir də valideynlərimin üstümün əskiyi olmasınlar. Yaxınlarımın can sağlığı, hər kəsin mehriban yaşadığı bir həyat, kiçik heyvanlarının kiçədən yığışdırılması, öz evlərinin olması. Pul, ev, maşın. Первое, знать все языки мира. Второе, поехать в Сеул. И третье, найти хорошего корейца. Dünyanı gezmək, öz sahəmdə peşəkar olma, məşhur olma. Mimarsan Üniversitesində oxumaq və nə istəyirəm? Məşhur olmaq. Arzularımın biri budur ki, ailəmlə bir yerdə xoşbəxt olum. İkincisi budur ki, bağışlarım, özür istəyirəm bu sözümə görə, sevdiyimə qavuşum. Üçüncü isə insanlar bir-birinə xoş rəftarı, münasibət, xoş münasibət bağlasın. Xaçı uvidəti pustini noçu, xaçı uvidəti proşlı, xaçı uvidəti kapitanım. Maşın istəyərdim, bir də şan şöhrət. Bir də xoşbəxtlik. Xoşbəxtlik, sadə manlıq, bir də ki, böyük küçüyü hürmət. Первое желание родиться в другом городе, второе обучаться в университетах Запада, а третье желание быть очень знаменитым журналистом.